Mə salaməsizəkum dostlar. Bu gün nərlərlə kanalımın yeni bir videosunda daha e, dəyərləndirmə videosu çəkəcəyəm. Yəni həm də şü olduğu kimi bu gün nərlislərə 4-cü gün gələcək olan Real Madrid konlarının dəyərləndirməsini çəkəcəyəm. Yəni hansı oyunçu va vacib lazımdır, ya oy oynatmaq lazımdır, onu deyəcəm. Deməli, ilk oyunçumuz Kulitdi. Klublu istili ilə birdə 96 olur. 88 ofensiv fərqındalığı, bitriciliyi və şut gücü var. 91-dir. Sağ ayaq, sol ayaq e, yetiləri çox yaxşıdır. Yəni ki, həm sağ ayağını, həm sol ayağını həqiqətən super istifadə edir. Dribling, top nəzarəti olsun. E, tosk top tutma və denqəsi də yaxşıdır, dostlar. Alçaqdan pas, yüksəkdən pas, falso, duran top özkəlikləri də hərsinin aqressivlik də yaxşıdır ən hücumçu dəyən top qazanması yoxdur, defensiv fərqandlığı yoxdur. E, kafa vuruşu özəlliyi bir az var. 87 speed, 89 acceleration, 85 stamina və 86 physical contact. Yəni hız hızlanma 87-də 89, fiziki təmas 86, stamina isə 85-dir. 85 stamina məncə az bir stamina adı. Hələ-hələ Real Madrid seçirsinizsə, Real Madridi seçməyəndə isə stamina 83 olur. Yəni 83 stamina ilə bir oyunçu, e, bir göbək oyunçusu oyunu 90 dəqiqə oynaya bilməz. Stamina problemi var. Yəni ki, önərmirəm elə də dostlar bu oyunçunu. Yəni mənim mənə görə 10 üzərindən bu oyunçu xalı 6. İkinci oyunçumuz e, Luis Figo'dur. Yazaq bura Figo. Bəli. Figo 22 leveldə fulllanır, max level 97 olur, klub üstü ilə bir də. Baxanda bitiriciliyi azdır, şut gücü və ofensiv farkındalığı 94.90-dır. Zəif ayaq kullanımı və YT-ni 2 və 3-dür. Top kontrolu 96, driblinq 99, 96, skotop tutma və 89 denqədir. Alçaqdan pas və yüksəkdən pas 91 və 94-dür. E, duran topu 96, faul sosu 97-dir. Bax bu yaxşıdır. Speed yoxdur. Hızlama 89-dur. Fiziki təmas yoxdur. Staminası 91-dir, stamina idarə eləyir. Forma 6-dır, dostlar. E, yəni mənim görə bu oyunçu da xalı 10 üzərindən 6. Uzaq başlı 7, yəni ki, elə də yaxşı oyunçudur. Bir bir baxaq görək elə başqa sağ açıqda 97, AMF-də 96 olur. Çox da önərlər birən boyuncun üçün, dostlar. Üçüncü oyuncumuz isə Kasilyasdır. Mənə görə bu oyun bağlılanan Kasilyas. Bu il kartı həqiqətən də bağlı kartıdır. Realla bir yerdə 95 olur. 99 sıçraması var, 185 boyu. Onu leveldə arxı atmayacaq də. Boyuna görə adam götürmək istəmirdi. De. 1.85 deyil. Da indi yakalama sinozaqlaşdırması 2.97, 99 sıçraması var. Əgər Realı seçmirsizsə, yakalama və yakalama və uzaqlaşdırma 95-ə düşür. 92 fiziksəli teması var. 99 98 sıçraması var. 89 şut gücü var. Məncə yəni oyunun ən yaxşı qapçılarından biridir ki 1.85 boyu var, düzdür. Amma 99 istramı onu qabağa atır də, yəni dediyim kimi. Boyuna görə oynadı. Bax, keçənə çıxartdığı görə istramı neçədir? 94 kulpu istramı, bu da 95 olur. olur. Bunun da e, istraması e, 98 olub. Bunun elə buzaqlaşdırması biraz pisdir. Məndə bunun legendi var, dostlar. Legend card. Yenə istraması 95-dir. Amma gəl gör ki, uzaqlaşdırma ilə yəkalama Çox pis vəziyyətdədir. Dəyiyim ki, ən yaxşı kartı bu kartdır. Gəlsə oynatmağa dəyər məncə. Yəni ki, oynadım. Çox yaxşıdır. Həm də o şey mobildə işləyür bu qapçı. Və son olaraq son oyunçumuz, mənim də gözlədiyim oyunçu David Beckhamdır. Göbək oynadanlar. Allah bu nədir? Beckham. A. Nə fərqi var bilmirəm. David Beckhamdır. Məncə əgər qanat yox, göbək oynadırsızsa bu, bu Beckham seçilməli. Baxmışam özəlləyinə, tam şey eləmişəm. Bu Beckham tam göbəkçündür. Digər Beckham isə tam qanatçındır. 8 formu var baxanda. Və indi özəlliklərini deyirəm. 96 ofansiv farkındalığı, 90 bitiriciliyi, şut gücü 96. Top kontrol, driblinq 3 tut sktop tutma dəngəli. Bunlar dördü də super vəziyyətdə dostlar. Özünüz görürsüz. Onsuz da paslar və bax bu 4 dənə 99 var ha. Bu 4 dənə 99 ilə bu oyuna, bu oyunçuna ən yaxşı göbək edir. 83 spidi var. Spid biraz az da mı hızlanması olduğuna görə ort pasdır olur. Həm də onun passları bunu qabağa çox atır. 87 fiziksel təması 95 dəngəsinin olması bu oyunçunun yıxılmaması deməkdir. Stamina 88-dir. Hələ e, Real Madridi seçməmişəm. Real Madridi seçdirsə stamina 90-a qalxır. Məncə yəni ki ideal bir staminadır. Mən amma Real Madridi seçmədən istifadə edəcəm. Əgər çıxsa ki, inşallah çıxar. Mən məncə oyunun ən yaxşı qöbək oyunçularından, ən yaxşı qöbək oyunçusu da həqiqətən də 96 qöbək oyunçusu. E, elə bir sağ qanatta 95 olur, amma qöbəkdə 96 olur. Məncə dostlar, e, yəni bundan oyuna oyunçu yoxdur. Ee, mesela bak bu bekem, bu bekem. En yakışı bekem. Ama bu bekem mobile gelmeyecek. Gelse de süper olur. Gerçekten bu bekem de kanatta oynatmak için super bir bekemdir. Kanat eğer oynatacaksınızsa bekem bu, bu bekem super. Baxaq. Ee, bu göbekte 98 oynuyor. Baya yakışı bir BKM'di bu ama gelmeyecek dostlar. Yani o kadar da ümitli olmayın. Bu bekem olabilsin. E-Football puanıyla geldi. Dediğim gibi kanat oynatırsınızsa bu. kədə oynadırsınızsa Real Pekemi lazımdır sizə. Nəhsə dostlar, videomuz bura qədər idi. Sağ olun, salamat qalın. Xahiş edirəm videoları like atın və kanala abunə olun. Tezliklə artıq abunə sayımızı 200 edək, mənəcə vaxtıdır. Nəhsə dostlar,